Cəmiyyət inkişaf etdikcə insanların bir-birinə olan münasibətinin adı dəyişir. Hər münasibət müəyyən ünsiyyət qaydası tələb edir. Bu ünsiyyət qaydası qarşılıqlı müraciət formaları ilə tənzimlənir. Belə müraciət formalarından biri də dilimizə ərəbcədən keçən cənab sözüdür. Hərfi mənada tərəf və cəhət mənalarını versə də, fərqli anlamlarda işlədilir. Belə ki, cənab sözü dilimizdə elit müraciət formalarından biri kimi qəbul olunur. İslam dinində cənabi haq, cənabi Allah ifadələrindəki o cənab sözü təzim, həzrət mənalarına daha uyğun gəlir. Ədəbi yaradıcılıqda bəzən satirik mənalarda işlədilsə də, amma ümumilikdə özündə hörmət əlamətini ehtiva edir. Nə qədər ki, yolumuz sizə açılır, sözü sözdən alıb sizə doğru gələcək. Sözümüz sözdür.